Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Silahlı Qüvvələrinin sabiq qərargah rəisiyyəti olan General Polkovnik Nəcməddin Sadıqov qəza törədib. Yol nəqliyyat hadisəsi dünən Mikayıl Müşfiq küçəsi onda baş verib. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru, polis mayoru Araz Əskərli bildirib ki, fevralın 7-sində 90AS020 dövlət qeydiyyat nişanlı Toyota Land Cruiser markalı avtomobilin iştirakı ilə baş vermiş yol nəqliyyat hadisəsi nəticəsində Nəcməddin Sadıqov hadisə üzrə təqsirli bilinib. İnzibati Xətalar Məcəlləsinin 327.1-ci maddəsi üzrə onun barəsində protokol tərtib edilib. Hadisə qanunvericiliyin tələblərinə uyğun olaraq sənədləşdirilib. Digər nəqliyyat vasitələrinə dəymiş ziyan ödənilib. Nəcməddin Sadıqov barəsində tərtib olunmuş cərimə isə ödənilib. Azərbaycan Dövlət Miqrasiya Xidməti Almanya və Avstriyadan 42 nəfər mühacirin Azərbaycana readmissiya olunması barədə məlumat yayıb. Qurumdan verilən məlumata görə Azərbaycan Respublikası ilə Avropa İttifaqı arasında icazəsiz yaşayan şəxslərin readmissiyası haqqında saziş çərçivəsində bu ilin fevralın 15-də Azərbaycan vətəndaşı olan 39 nəfər Almaniyadan, 3 nəfər isə Avstriyadan geri qəbul ediliblər. Geri qəbul prosesi Nazirlər Kabineti yanında operativ qərargahın pandemiya ilə əlaqədar müəyyən etdiyi qaydalar çərçivəsində həyata keçirilib. Geri qaytarılan şəxslərin hələlik kimliyi açıqlanmır. Azərbaycanın nümayəndə heyəti Ermənistana səfər edəcək səfərin 19-22 fevral tarixlərində həyata keçiriləcəyi gözlənilir. Nümayəndə heyəti İrəvanda Avronest Parlament Assambleyası Bürosunun iclaslarında çıxış etmək üçün gedəcəklər. Erməni kivlərinin yaydığı məlumata görə Avronestin insan haqları və demokratiya, siyasət, enerji təhlükəsizliyi, iqtisadi inteqrasiya, məşğulluq, təhsil, mədəniyyət, vətəndaş cəmiyyəti və s. daimi komitələrinin üzvləri İrəvana gələcəklər. Yeddilər qrupunun Xarici İşlər Nazirləri bu həftə Almaniyada təcili görüş keçirməyi planlaşdırır. Azərbaycan Kyodo agentliyinə istinadən verdiyi xəbərə görə G7 ölkələrinin xarici siyasət idarələri rəhbərlərinin görüşünün Münhen Təhlükəsizlik Konferansının meydanlarında baş tutacağı gözlənilir. Görüşdə Ukrayna ətrafında yaranmış vəziyyət müzakirə ediləcək. Qeyd edək ki, fevralın 18-dən 20-sinə qədər keçiriləcək Münhen Təhlükəsizlik Konferansına təxminən 35 dövlət və hökumət başçıları qatılacaq. Tədbirdə Birləşmiş Ştatların vitse-prezidenti Kamala Harris və dövlət katibi Anthony Blinken, Almaniya isə kansler Olaf Scholz təmsil edəcək. Konferansda Ukrayna prezidenti Vladimir Zelenskinin iştirakı da gözlənilir. Rusiya prezidenti Vladimir Putin Rusiya-Almaniya danışıqlarının yekunlarına həsr olmuş mətbuat konferansı keçirib. Konferansda o jurnalistlərin suallarını cavablandırıb. Təbii ki, jurnalistləri maraqlandıran ən vacib suallardan biri də Rusiya-Ukrayna münasibətlərindəki son durumla bağlı olub. Məlumdur ki, bir neçə gün bundan öncə Rusiya-Ukrayna sərhədlərindən hərbi qüvvələrin bir qismini geri çəkdi. Bəs bundan sonra Rusiya necə hərəkət edəcək? Putin bildirib ki, hərbi qüvvələrin Ukrayna sərhədindən çəkilməsindən sonraki hərəkət planı yerlərdəki real şəraitdən asılı olacaq. Vəziyyətin necə olacağı isə təkcə Rusiyadan asılı deyil. Putin bildirib ki, Rusiya məsələləri diplomatik yolla həll etməkdən ötürü partnyorları ilə razılaşmağa cəhd göstərəcək. Prezident təhlükəsizlik təminatı ilə bağlı təkliflərə ABŞ və NATO-nun cavablarında üzərində işlənəsi məqamların olduğunu deyib. Həmin məqamlar isə Avropanın təhlükəsizliyi məsələləri üzrə orta və kiçik mənzilli raketlər daxil olmaqla müəyyən silahlar sistemi və hərbi şəffaflıq üzrədir.
Ukrayna Prezidenti Vladimir Zelenski bugün canlı yayınla xalqa müraciət edib. O müraciətində bugünün olduqca vacib bir gün olduğunu deyib. Prezident çıxışında bildirib ki, insanlar hər şeyə görə fərqlənir. Cinsinə, peşəsinə, yaşına, haradan olmasına görə. Ancaq onları birləşdirən tək bir arzu var. Bu, sülh içində xoşbəxt yaşamaq arzusudur. Prezident Ukrayna xalqının buna tam haqqının olduğunu deyib. Stat. Sülh içində xoşbəxt yaşamaq arzusu bizim tam haqqımızdır. Çünki biz öz evimizdəyik, Ukraynadayıq. Heç kim evimizi bizim sevdiyimiz qədər sevməyəcək. Yalnız biz birlikdə olsaq evimizi qoruya bilərik. Birlik günün mübarək, Ukrayna. Statın sonu. Qarabağ erməniləri hərbi təlimlərə cəlb olunur. Bu barədə məlumatı Sputnik Ermənistan yayıb. Nəşrin yaydığı məlumata görə bu təşəbbüsün müəllifi Qondarma Respublikanın Təhlükəsizlik Şurasının katibi Vitali Balasanyandır. Təlimlər bu ilin fevral-may aylarında keçiriləcək. Təlimləri məşqləri isə əhalinin hərbi biliklərinin və vərdişlərinin təkmilləşdirilməsidir. Məlumata görə hərbi təlimlər Arsaq Müdafiə Ordusunun maddi texniki bazasında həyata keçiriləcək. Hərbi təlimlərdə təkcə sadə vətən Vətəndaşlar deyil, eyni zamanda dövlət orqanlarının, iri şirkətlərin və müəssisələrin əməkdaşları da iştirak edəcəklər. Ermənistanın Milli Təhlükəsizlik Nazirliyinin verdiyi məlumata görə 19-a yaxın hərbiçi dövlətə xəyanət ittihamı ilə həbs edilib. Onlar Facebook istifadəçiləri tərəfindən cəlb edilərək pul müqabilində cəsusluqla məşğul olublar. Erməni nəşrlərinin verdiyi məlumata görə həbs olunanlardan biri polkovnik leytinant rütbəli şəxsdir. Məlumata görə həmin şəxs 44 günlük müharibə zamanı əsir düşərək evə qayıdan əsirlərdən birinin xalası oğludur. Polkovnik leytinantın özü isə 44 günlük müharibədə iştirak edib və şücaət medalı ilə təltif edilib. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə fevralın 17-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Səhər saatlarında zəif duman, çiskin olacaq. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-4, gündüz 7-9, Bakıda gecə 2-4, gündüz 7-9 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət isə 70-80% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz keçəcək, lakin gecə və səhər bəzi yerlərə yağış yağacaq. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Havanın temperaturu gecə 0-5, gündüz 7-12 dərəcə isti. Dağlarda gecə 7-12 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.